الله الرحمن الرحيم إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد ثمرات المحاسبة bugünkü mevzu bundan ibarettir ki nefsi hesaba çekmeyin semeresi nedir? Ne elde edebilirik nefsi hesaba çekmeyle? İnne muhasebetin nefsi ala a'maliha ve akvaliha ve khataratiha tariqu li kulli felahin ve necah. Bizim insanın her sözünü, davranışını, emelini, gittiği, geldiği, her bir halini insan özünü hesaba çekmesi insanın kurtuluşuna sebeplerdendir. Ve sebebun لسعادة المسلم في الدنيا وأخراه. وبذلك الإنسان نفسه حساب çekmek her bir nefsini her bir halında özünü hesaba çekmeyle o dünyasına ve ahiretine hayır vermiş olar. قال الحسن البصري إن العبد لا يدري بخير ما كان له واعظ من نفسه وكان المحاسب من أهمه. حسن البصري رحمه الله der ki insana öz nefsinde ona möize eden bir yani belə deyək də insanın nəfsinə möize eden bir kimsə olduğu müddətçə insan xeyir içərisində olar. İnsan öz nəfsə belə deyək. İnsan öz nəfsinə möize, yəni ona etmə, et, çəkin və s. bu kimi şeylər dediyi müddətçə insan xeyir içərisində olar. Və onu öz nəfsinin hesaba çəkməsi, özünü qınaması onun sıxıntılarından olar. Ne üçün mən belə etdim və ya ki, ne üçün mən belə etmədim və s. bu kimi əməllər. Və elə ki, hədə səmaratul mütəhəqqəlil müslimin mühasəbədihi li nəfsi. Aşağıda sadalanacaq, nəfsi hesaba çəkdikdən sonra əldə olan nəticələr səmara. Baxaq bizə nəfsi hesaba çəkdikdən sonra hansı nəticələr əldə edə bilərik. Birinci, təxfifur hesab yomun qiyamı. Birinci olaraqdan, İnsanın nəfsini hesaba çəkməsi qiyamət günündəki hesabın yüngülləşməsinə səbəbdir. İkinci, ət-təməkkün minəl hudə vəl istiqra aleyhi. Hidayət üzərində mütəməkkin olmaq və qərar tutmağa səbəb açan amillərdəndir. İlacun maradul qalb, həmçinin qəlb xəstəliklərinə, qəlb xəstəlikləri müalicəsindədir. Müalicəsinə bir səbəbdir. İktişafur musavul nəfsi və uyubihə və adamın ixtirab il əməl. Belə ki, insan nəfsi hesaba çəkməklə öz nəfsində olan ayıbları bilər və özünün əməllərinə güvənməz. Çünki özünü hesaba çəkən insan baxır hansı əməl sahibidir və sonda öz əməllərinə baxıb qürurlanmaz. Bu muhasəbətin nəfsi tuəddi ilə ədəmin qurur bir təkəbbür. İlə ədəmin qurur bir təkəbbür. Nəfsi hesaba çəkmək insanı qürurlanmaqdan və təkəbbürdən uzaqlaşdırar. Sonda isə əl-istifadətu minəl əvqat. Nəfsi hesaba çəkmək öz vaxtını gözəl şəkildə, səmərə şəkildə keçirməyə səbəb olan vasitələrdəndir. İndi bu təfsilatı şəkildə baxaq. Təxfifur hesab yomun qiyamə. İnsanın nəfsi birincidir. İnsanın nəfsini hesaba çəkməsi qiyamət günündəki hesabının yüngülləşməsinə səbəb açan amillərdəndir. إن محاسبة المسلم لنفسه في دنياه سبب تخفيف الحساب عنه يوم القيامة لأنه سيعمل على التخفيف من سيئاته وتكثير من حسناته. İnsan böyle düşündü. İnsan bu dünyadaki nefsini hesaba çekmesi kıyamet gündeki hesabın yüngülleşmesinedir. Bu nece olabilir? İnsan bu dünyanın nefsini hesaba çektikte oradaki ayıpları, hataları başa düşür ve belki de günahlardan naqislikdən uzaq olur və xeyr əməlləri çoxaldır. Və insanın şər əməlləri, günahları azaldıqca, xeyrlər çoxaldıqca bu da mühasəbədən irəli gəlir. Qiyamət günündəki hesab görüldükdə də ona faydası olacaqdır. Qala Umar ibn Xattab radiyallahu anhu hasibu anfusakum qabl an yuhasabu. Fə innahu ahwan li hisabikum. Umar ibn Xattab radiyallahu anhu der ki hesabınız görülməzdən öncə öz əməllərinizi hesaba çəkin. Çünki bu
qiyamət gündəki hesabın görülməsini asanlaşdırar. Vazinu enfuzukum qabl an tuzanu fa inna ahwana aleikum wa tujahhidu li'ardil akbar. Əməlləriniz tərəziyə qoyulmazdan öncə, çəkilməzdən öncə öz əməllərinizi çəkin. Baxın hansı əməl sahibisiniz? Xeyir əməllər çoxdur yoxsa şər əməllər çoxdur? Və bu da belə etməyiniz sizin qiyamət günündəki hesabınızın yüngülləşməsinə gətirib çıxartar və tujahhidu li'ardil akbar. Orada böyük toplanışa Həşr meydanına hazırlaşın. Sonra bu ayəni oxuyur. Yevmədin tu'radun la taxfa minkum xafi al-haqqa surəsinin 18-ci ayəsində o gün siz məşhərə gətiriləcəksiniz. Məşhər meydanına gətiriləcəksiniz və heç bir sirriniz gizlədilməyəcək. Hər bir şey açıq aydın olacaq. Yəni o meydan üçün hansı ki o meydanda, o məşhər meydanında heç bir gizli olaraqdan qalmayacaq. Yəni o gün üçün tədarük görün. Deyil. Qal al-Həsən Basri rahimehullah ta'ala al-mu'min qawwamun ala nafsihi yuhasibuha lillah. Mömin Həsən Basri rahimehullah der ki, mömin nəfsinə müqavimət göstərər və onu Allah üçün hesaba çəkər. Wa inma khaffa al-hisab yawm al-qiyamah ala qawmin hasabu anfusahum fi ad-dunya. Wa inma shaqqa al-hisab yawm al-qiyamah ala qawmin aqadu hadha al-amr ala ghayri muhasabah. Həmçində Həsən Basri rahimehullah der ki, yəni o kimsələrə qiyamət günü o kimsələrə hesab yüngülləşər, o kimsələr ki bu dünyada öz əməllərini, öz nəfsini hesaba çəkdi və o kimsələr də qiyamət günündə ağır hesab görərlər, onlar da bu dünyadakı hesabı öz nəfsindən hesab çəkməkdən boyun qaçırdılar, qafil qaldılar. İnnəl müminə yuftiu şeyi yu'cibu feyəqul. İnsan bəzən nəfsinə müəyyən xoşa gələn şeylə ərz olunur. Görür və deyir ki, vallahi in əştəki, vallahi inni əştəhik. Allah hamd olsun ki, hamıda varmış. Allah hamd olsun ki, ey, yəni özün təsəvvünə gələn bir şey, mən səni istəyirəm. Səndən xoşum gəlir. Sən əldə etmək istəyirəm. Və indəki ləmən həcəti, yəni sən mənim ehtiyacım olduğum, ehtiyac duyduğum bir şeysən. Və ləkinnə Allah mə vəsit iləyik heyhətə. Lakin, Allah hamd olsun ki, mən səni edən deyiləm, sənə çatan deyiləm, məndən uzaq ol. Heylə beyni və beynək və yufrudu ən yəqa minhu şeyun fəyərcu ilə nəfsi fəyəqul. Və bəzən istədiyi şeyə özü bilmədən düşə bilər, həmən şey edə bilər. Son deyə ki, mən ərat ilə hədə, məli və li hədə, bunu nə üçün etdiyim, mənə nəyə lazım idi bu? Və Allah məli əzm bihə, Allah onu olsun ki, burada mənə üçün üzür yoxdur. Və vallahi lə əudu li hada əbdən inşallah. Sonra nəfsinə qaytar, sonra deyir ki, Allah and olsun ki, mən bir daha bu nəfsimin ehtirasına uydumsa, bir daha ona qayıtmayacağam deyə özünə söz verər. Belə ki, nəfsini hesaba çəkər. Qala Fudayl ibn İyad rahimehullah, "Əl-mü'min yuhasibu nəfsə və ya'lamu ənnə lehu mövqən beyni yedəyilləhi tə'alə." Mömin nəfsini hesaba çəkər. Və bilər ki, Allahla onun qarşılaşacağı bir gün vardır. Vəl-münafiq yəğfəlu ən nəfsi. Yəğfəlu ən nəfsi. Fərrahim Allah əm nazirə nəfsi qablə nüzulü mələkül mot. Lakindir ki, münafiq bir kimsə, günahkar bir kimsə nəfsini hesaba çəkməkdən qafil qalar. Sonra deyir ki, Fudayl ibn-i İyad rahiməhullah, ölüm mələyi ona gəlməzdən öncə nəfsini hesabına çəkən kimsə Allah o kimsəyə rəhmət etsin. Və deyir ki, Allahın rəhməti kimsə ölüm mələyi ona gəlməzdən öncə nəfsini hesaba çəkən bir kimsədir. Bu nəticə olaraq da bildik ki, nəfsini hesaba çəkmək qiyamət günündəki hesabın yüngülləşməsinə səbəbdir. İkinci olaraq da hidayət üzərində mütəməkkin olmaq və həmən hidayət üzərində qərar tutmaq. Yəqulul Beydavi rahiməhullah və təməkkünü minəl hudə və istiqə aleyhi innəmə yəhsulu bil istifrağil fikr və idamətin nazri fīmə nasıb minəl hücəc və məvudətə alə hesabı nəsi fil əməl. Həmçində insanın hidayət üzərində qalmasına səbəb mütəməkkin olması, qərar tutmasına səbəblərdən birisi də
öz təfəkkür etməsi, fikirləşmə əməllərinin hesabdan keçirməsi, onlara qayıdıb baxması və sonda da bu da insanın hidayət üzünə qalmasına, hidayət üzünə qalmasına yol açan səbəblərdəndir. Üçüncü olaraq ilacu marril qalb, nəfsi əzab çəkmək qəlb əməllərinə, qəlb xəstəliklərinə müalicə edər. Lənnə marril qalb la yumkin izalatu və ilacu illə muhasabətin nəfsi və müxalifətihə. Bilirsiniz, qəlbi islahın yolu da qəlbə zərər gətirən amilləri bilməklə olur. Bu bilmək də necə olur? Çünki sənin qəlbində müəyyən əməllər var, yer açıb orada və bu da onları ələkdən keçirməklə, hesab etməklə əldə olunur. Və bunu bildikdən sonra onun nə olursan, onu müxalif olursan. Şərin əksini xeyirlərlə əvəz edirsən və beləliklə qəlb xəstəliklərdən paklaşır. Və həlakil qalbu min ihmal muhatim nəfs və min muvafəqətəhə və ittibə həvəhə. Həmçində qəlbin həlak olma səbəblərdən biri də hidayət eşidib ona müvəffəq olmaması. Çox eşidirsən, lakin fayda əməl görmürsən. Çox şey eşidirsən, lakin əməl, baxsana ki, əməl edə bilmirsən. Ya müvəffəq olmursan, ya da ki, müəyyən bir səni ondan itələyən müəyyən qüvvə var. O da səni öz nəfsini hesaba çəkməyindən qafil olmağındır. Bu səbəbdən dolayı nəfsi hesaba çəkmədinsə, qəlb xəstəliklər bürünür, hidayət nuru səndən uzaqlaşdırılır və beləliklə haqqı eşidirsən, lakin onu qəbul edib ona yönəlmək sənə müvəffəq olmur. فَالْعَاجِزُ مِنْ أَتْبَعَ نَفْسَهُ هَوَاهَا وَتَمَنَّ عَلَى اللَّهِ الْأَمَانِ فَهُوَ يَمِيلُ حَسْبَ مَا تَمَيَّلُ نَفْسِهِ وَهُوَ يَذْهَبُ حَيْثُ مَا تُرِيدُ فَتُفْسِدُ قَلْبَهُ بِذَلِكَ فَمُخَالَفَتُهُ وَسَبِيلُ صَلَاحِ الْقَلْبِ وَعِلَاجُ مِنْ أَمْرَاضِهَا. Üçüncü olaraq, dördüncü olaraqdan iktişafu l-məsavilin nəfs və uyubiha və adam iqtirab il-əməl. Nəfsi hesabə çəkməklə orada olan pislikləri, ayıbları görürsən, kəşf edirsən. Mənim qəlbimdə hansı xəstəliklər var, nəfsimdə hansı xəstəliklər var, hansı ayıblar var, hansı naqisliklər var və beləliklə öz əməlinə gürurlanmırsan. Fəinəl insana mətə mə həsəbə nəfsəhu vəcədə uyubəhə. Deməli, insan nə zaman nəfsini hesaba çəkdisə, etdiyi əməlləri gözdən keçirdisə, o zaman baxır, görür ki, doğrudan mənim əməllərimdə, doğrudan mənim əməllərimdə naqislikli var. Və mətə mə vəcədə uyubəhə, ləm yəxtir bi əmələ salihə əlləti yəməluhə. Və əməllərini hesaba çəkdikdən sonra, orada ayıblar gördüsə, yəni naqisliklər gördüsə, yaxşı mütəməkkin, gözəl bir şəkildə etmədiyini gördüsə, bu özünü, bu gətirib səni əməllərinlə, əməllərini qürurlanmamağına gətirib çıxartar. Bəli, yərcu rabbəhu ən yəqbələ minhu tilkəl əməl alə məhiyyə fihi minən nəqs. Lakin bunu yenə möminə qarıtır ki, yəni əməl edir, sonra hesaba çəkir, görür ki, naqislikli var və belə olduqda əməlləri qürurlanmaz, yəni ən böyük əməl sahibi olduğunu bilməz, sonra da Rəbbinə qayıdaraq, rica edər ki, ey Rəbbim, mən naqis bir kimsəyəm, əməllərim naqisdir, səndən rica edirəm əməllərimi öz məqbul, öz dərgahında məqbul olan əməllərdən edəsəm. Həmçinin yaradıcı qəlb xəstəliklərin müalicəsinə də nəfsi hesaba çəkmək, hansı əməlin sənin nəfsində olduğunu bilməyin, nəfsi xəstəliklərini təmizləyər. قال عبد العزيز بن أبي رواد رحمه الله ما دخلت في شيء من الأعمال وخرج منه فحاسبت نفسي. ذلك عبد العزيز بن أبي رواد اهتم هر hansı bir xeyir əməl olsun. Girdiyim, çıxdığım vaxt, yəni etdiyim və etdikdən sonra özümü hesaba çəkdim. إلا وجدت نصيب الشيطان فيه أوفى من نصيب الله تعالى. Xeyr əməl etdim. Onu bitirdikdən sonra baxın bu əməli mən hansı tərzdə, hansı mükəmməl şəkildə mi etdim, yoxsa naqis şəkildə etdim. Hesaba çəkdikdən sonra gördüm ki, Allahdan daha çox şeytanın onda nəsibi var. Beləliklə öz nəfsini hesaba çəkir. Sonra muhasabətin nəfsi tuədi ilə ədəməl qurur və təkəbbür. Həmçin nəfsi hesaba çəkmək insanı əməllərlə qürurlanmamağa və təkəbbürlənməməyə gətirib çağırtar.
قال أبو الدرداء رضي الله عنه أنه قال لا يفقه الرجل حتى يمقت الناس في ذات الله ثم يرجع إلى نفسه فيكون لها أشد مقتا. İnsan Allah rızası için insanlara nifret edene kadar bütün fikri başa düşebilmez. Sonra özüne kaydar, özünü daha nifret eder. Öz nefsine daha nifret eder. Ey innel insani bi muhadir nefsi seyyasri ile mıkta ve bağda. Böylelikle insan öz nefsini hesaba çektikte, hesaba çoğaldıkta nefsinin, insan daha çok öz nefsini buğz eder, nifret eder. Başkalarını nifret etmekten daha çok. لِأَنَّهُ يَعْلَوَ أَنَّهَا بِمُسَاوِهَا قَدْ تَقْفَ حَجَرُ عُسَّةٍ ف۪يهِ طَرِيقِهِ لِدُخُولِ الْجَنَّةِ Sonra böyle ki bilir ki onun karşısında alan müeyyen maniyeler var onun cennete dahil olmasına. Hesabı nefsini hesaba çeker, başkalarına meşgul olmaz. Öz nefsini hesaba çeker ve böylelikle cennetine gidecek maniyeleri aradan kaldırır. وكان بعض السلف يقول في دعائه في غرفة والناس من حوله سلفت بعض السلف dualarında diyorlar ki اللهم لا ترد لأجله اللهم falan kesleri mene göre yani falan keslerin dualarını mene göre reddetme yani başarı şöyle de وكان محمد بن واسق رحمه الله يقول لو كان للذنوب ريح ما قد مَا قَدِرَ أَحَدٌ أَنْ يَجْسَ إِلَيَّ مَعَنَهُ مِنْ كِبَارِ الْعُبَّادِ فِي هَذِهِ الْأُمَّةِ Muhammed ibn Vasi büyük alimlerden ve übbedlerden idi. Yani oldukça ibadet ehlinden idi. İbadet eden kimselerden, abidlerden idi. Der ki, eğer de günahın iyi olmuş olsaydı, benim yanında hiç kim oturabilmezdi. وقال يونس بن عبيد رحمه الله إني لا أجد مئة خصلة من خصال الخير ما أعلم أن في نفسي منها واحدة. يونس بن عبيد der ki, خيلerin deyir, خيلeri 100 خصلت olaraktan görürüm. Yani 100 خصلت olaraktan خيلeri sayırım. Çoktu خيلer. Lakin öz nefsimde onlardan hiçbirisini görebilmirim. وقال حماد بن سلمة رحمه الله دخل عليه سفيان الثوري وهو يحضر فقال حماد بن سلمة سفيان الثوري yana dahil olur سفيان الثوري ölüm ayağında olur فقال يا أبا عبد الله أليس قد أمنت مما كنت تخاف وتقدم على من ترجوه وهو أرحم الراحمين ترك يا أبا عبد الله yani سفيان Yani Süfyan el-Sevriye diyor ki Ya Ebu Abdillah, ey Abdullah'ın atası Artık sen korktuğun gün için tedarik görmemsen mi? Ve senin karşılığa, seni karşılayacak bir kimse rahimlerin rahimisi değil mi? Kâl ya Ebu Selme, Süfyan el-Sevri Hamad ibn-i Selme diyor ki ya Ebu Selme Atat ma'uli mithli en yancu minen nar. Menin kimi bir kimse cehennemden kurtarmaya biler. Fakale iyi vallah inni le ercu leke derik. Hamad ibn Selme dedi ki Allah'a hamd olsun ki iyi vallah sen rica ederim ki Allah'tan isterim ki sen cehennemden kurtaran kimselerden olarsın. Fe inne kulü mi'atil hadith fe in kâne a'immetil hadith والفقه والزهد لا ينجون من النار فليت الشعر من ناجي ki bu ümmetin muhaddisleri fakihleri zahirleridir özlerinin de cehennemden kurtulmayacaklarını zannedirlerse görse benim şiirim kime fayda verir ve قال جعفر ابن زيد رحمه الله تعالى جعفر خرجنا إلى غزوة إلى كابل كابل دويش شن çıktık وفي جيش صلة بن أشيم hemen bu dövüşçüler içerisinde صلة بن أشيم adlı bir kimse var idi فنزل الناس عند العتمة فصلوا ثم اضطجع dövüş çıkıblar dövüşe Kabil dedizden
İnsanlar işe vaxtında, yol gedərkən işe vaxtı gəlib çatır. İnsanlar işe namaz qılmaq üçün otururlar, namaz qılırlar və uzanırlar, yatırlar. Fəqultu ilə əlməqənnə əmələ. Dedim ki, kim deyir bunu? Cəfər ibn Zeyd deyir ki, mən deyir, Sıl ibn Əşyəmin deyir, hansı əməl etdiyinə baxacağım. Fəltəməsə qaflətən nəsi fəntəsilə vəthbən. İnsanlar deyir, qaflətdə olduqda, insanlar yatmaqda olduqda sakitcə çıxıb bir sıx ağaclıq olan yerə getdi. Fədəxəltu alə ithrihi. Mən də onun arxasında getdim, deyir. Thumma qama yusalli. Sonra qalxıb namaz qılmağa başladı. Fəcəə əsədun həttə dənə minhu fəsəidət fişşəcəra. Ağacların içərində o olarkən bir aslan gəldi, ona yaxınlaşdı. Çıxdı ağacın üstünə, onun yanında. Fərəmmə səcədə qultu əl-ən iftəris. O səcdəyə getdikdə dedim, indi ona hücum edəcək. Fəcələsə thumma səlləmə thumma qalə. Oturdu, səcdədən qalxı oturdu, namazı bitirdi və dedi, Əyyühəs-səbə, utlubu rızqə min məkənin əxər. Öz ruzini git başqa yerdə axtar, dedi. Fəvəllə və innə ləhu zəirən. Fəmə zələ kəzəri yusallə həttə kənə subhə fəcəlsi yəhmədullah və qalə. Aslan da nərildiyə çıxıb getdi və bu da öz səhərə kimi öz namazına davam etdi. Səhərə kimi namaz qıldı, sonra oturdu, Allah həmd etdi, dedi ki, Allahumma inni əsəlükə ən tücirə minənlər. Ey Allahım, səndən rica edirəm ki, mənə cəhənnəm odundan qoruyasan, fəmisli yestəhi ən yesələkə cənnə. Və mənim kimi, mənim mislində bir kimsə deyir, səndən cənnəti istəmədi həya edir. Thumma racaq və əsbəh. Thumma racaq və əsbəh və kənə bətə alə həşəyə. Sonra qayıtdı, əmək ki, insanların arasına, sanki deyir, belə bir şey olmamışdı. Əmmə ənə fə əsbəhü bi məllahu bi əlimun mən huvrun mə rəitu. Ki, səhər olduqda deyir, mənim gördüklərimdən hansı hallarda olduğumu yalnız Allah subhanahu teala xəbərdar idi. Axırda isə əl-istifadə minəl əvqat, insanın nəfsini hesaba çəkməsi vaxtından səmərə şəkildə faydalanmağına gətirib çatır. İnni mühazəbətə nəfsi tufti bil insani ilə ən yestəqillə əvqatə fəəfdal istiqlər. İnsan nəfsini hesaba çəkməsi, nəfsini hesaba çəkdikdə onu görməsi ki, əməlləri, etdiyi əməlləri boşuna qafilləri, boş əməllər edir və belə ki, insan vaxtını daha güzəl, daha səmərə şəkildə istifadə edə bilər. وقال ابن عساكر رحمه الله أبو الفتح نصر ابن إبراهيم المقدسي كان يحاسب نفسه على الأنفاس. ذلك ابن عساكر ذلك أبو الفتح نصر ابن إبراهيم كان يحاسب نفسه على الأنفاس. ذلك بكم سا أبو الفتح aldığı nefesler üzeri özünü hesaba çekerdi. Aldığı nefesleri belə hesaba çekerdi. Ən yədəq vaxtən yəndə aleyh qeyr-qəri fəidə. İmə yənsiq və imə yədüs əv yəqra. Aldığı nəfəsi belə hesaba çəkər, onu sayar və ondan heç bir vaxt üstündən getdiyi heç bir dəqiqə, heç bir saat faydası getməzdi. Ya yazar, ya oxuyar, ya da dəst keçər. Fəyatını belə faydalı, səmərə şəkildə keçirər. فَحَقٌ عَلَى مَنْ عَرْفَ هَذَا الثَّمَرَاتِ أَلَّا يَقْرَ مِنْ مُحَاسَبَةِ نَفْسِ Və bunu bilən kimsə də öz nəfsini, öz vaxtını səmərə şəkildə keçirməlidir. وَأَنْ يُضَيْقَ عَلَيْهِمْ فِي حَرَكَاتِ وَسَكَنَاتِ وَخَطَرَاتِهَا وَخَوَاتِهَا فَكُلْ نَفْسِ مِنْ أَنْفَاسِ الْعُمُرِ جَوْهَرَاتِ النَّفِيسَ Və belə ki, yəni, bu halla bir insan daim nəfsini hesaba çəkməlidir. Hər bir halını özünü sıxmalıdır, ibadət üzərə nəfsini zorlamalıdır. Bilmədi, aldığı hər bir nəfəs onun üçün dəyərli bir cəvhərədir. Fə idaətə hədəl ənfəs əv iştirəə sahibəhə bihə mə yeclubu hələkihə xüsranın azim.
Allah üçün sərf edəcək bu nəfəsləri Allahdan qeyrisinə, boş vaxtlar üçün sərf etməsi, bu da istər bu dünyada, istər ahirətdə olsun, insan üçün bir xüsranın azimdir. Lə yəsmə bi mislihi illə əchəlinəs və buna da insanlar içərisində ən cahil kimsə yol verər. Öz vaxtının səmərəsiz keçirməsinə. Və əhməquhum və əqəlluhum əqlən və innəmə yəzhuru ləhul həqiqət hədəl xüsran yəvmül təqabı. Bu dünyada öz qafilini bilə bilməz. Lakin yəvmül təqabın qarşılıqlı aldanma günü var. Qiyamət günündə bu qafilliyi biləcək. Allah subhanahu ta'ala bizləri o gün yox, bu gün nəfsini hesaba çəkib əməllərimizi islah etməyə müvəffəq etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi və sallam.